Azərbaycanda sabahı gözlənilən hava şəraiti açıqlanıb. Belə ki, fevral ayının 10-da Bakıda və Abşeron yarımadasında havanın yağmursuz keçəcəyi, arabir tutulacağı, mülayim şimal-qərb küləyi əsəcəyi bildirilir. Temperatur gecə 4-6, gündüz 10-12 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağıntısız olacaq. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 2-7, gündüz 13-18 dərəcə isti təşkil edəcək. Dağlıq ərazilərdə 0-5 dərəcə şaxta olacağı gözlənilir. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.